Şimal regionuna yağan güclü qar avtomobillərin hərəkəti ilə yanaşı piyadalar üçün də çətinliklər yaradıb. Piyada yollarının buz bağlaması sürüşərək yıxılanların xəsarət almasına səbəb olur. Həmçinin yağıntıdan sonra evlərin və binaların damlarında yaranan sırsıralar həmin yerdən keçən insanların həyatı üçün risk daşıyır. Əllərim cibimdə olmur, əllərim cibimə qoymuram. Yıxılanda nəsə hərəkət edə bilirəm. Binaların yanından keçəndə ehtiyatla, sonra ayaqqabıları düzgün seçmək lazımdır. Bir sözün, yer sürüşkəndə ehtiyatlı olmaq lazımdır. Damlardan bir də görürsünüz ki, qar çox yağan vaxtı navalına belə gəlir, biraz təhlükə yaratır da. Xaçmazlı ümumilikdə biri 12 mərtəbəli, biri 9, 15-i 5, 3-ü 4, 18-i 2 mərtəbəli olmaqla 38 çox mənzilli bina var. Yüksək mərtəbəli binaların əksəriyyəti isə mərkəzdə hərəkətin intensiv müşahidə olunduğu ərazilərdə yerləşir. İnsanların çoxu isə məhz bu yerlə hərəkət eləyir. Hərəkət etdiyimiz zaman isə mütəmadi olaraq başımızın üzərinə diqqətlə baxmalıyıq. Əks halda buz parçası üzərimizə düşərsə ciddi xəsarət ala bilərik. Yüksək mərtəbəli binaların dam örtüyündə olan qar və kənarlarda yaranan sırsıraların təmizlənməsi işini mənzil istismar idarələri həyata keçirməlidir. Əsas məsul idarənin üzərinə düşür. Bizim də nəzarətçilərini vaxtaşır, o binalara baxış keçirir hər gün. Əsasən də belə bir qarlı havada orada o dam örtüyündən gələn o buzlar, onlar vaxtaşır təmizlənməlidir ki, orada o başqa fəsadlar yaratmasın. O da vaxtaşırı görünür. Hal-hazırda bizim ərazimizdə nəzarətçimiz gəzirlər, lazımlı tədbirlər görürlər. Sırsıraların nə vaxt qopub düşəcəyi məlum deyil. Qarşıdakı günlərin şaxtalı keçəcəyi nəzərə alınarsa, bədbəxt hadisənin baş verməməsi üçün ehtiyatlı olmaq vacibdir. Tehran Orucoğlu, Vaqif Nurəhmədov, Xaçmaz.